Suraxan rayonu Əmircan qəsəbəsində Ətəmalı Səxəndər Əyid zamanı mənşəyə məlum olmayan 260 kiloqram heyvan cəmdə yaşayırlanıb. Novruzov Eyvaz tərəfindən 6 sot hasarlanmış ərazidə 2 otaqdan mal başlarının emalı və ətin üsümüydən ayrılması prosesinin antisanitar şəraitə yata keçirildiyi məlum olub. Araşdırma zamanı ümumi çəkisi 260 kiloqram heyvan cəmdə hissələr aşkar edilib. Söz gedən məhsullardan nümunələr götürülərək müayinələrin aparılması üçün müvafiq laboratoriyaya təqdim olunub. Faktla bağlı araşdırmalar davam etdirilir.